21-ci əsrdə günü-gündən inkişaf edən Azərbaycanda hələ də çadırlarda yaşayan qaçqınlar var. Kadrlarda gördüyünüz Kəlbəcər qaçqınları hələ də Yevlaxda 28 aprel safxozu deyilən ərazidə çadırlarda yaşayırlar. Nə suları, nə qazları var. Öz imkanları hesabına 4 divar tikməyə də icazə vermirlər. Qaçqın.com-dan əllərini üzən vətəndaşlar ümidlərini prezidentə bağlayıblar. Cənab prezident, bu video vasitəsilə sizə müraciət edirik. Özünüz də dəfələrlə demisiniz ki, harda haqsızlıq görəndə bizə xəbərdar eləyin, yazın. Biz çalışacağız ki, bu videonu sizin şəxsi emailinizə göndərək. Onu bildirim ki, 1993-cü ildən Kəlbəcər işğal olunandan bir qrup Kəlbəcər köşkünü gəlib burada bu Yevlax rayonunun ərazisində məskunlaşıbdır. Özləri üçün damxa, qara damlar tikib burada mal heyvan saxlayıb dolanıblar. Bunlara dövlət tərəfindən indiyə kimi heç bir ev tikilib verilməyibdir. Cənab prezident, sən bu video ilə müraciət edir və zərər çəkənlərin özlərini çəkirəm. Yerləşən vaxtında burada nə qədər xeyir işlərimiz olub, 3 şəhidimiz olubdu, ölümümüz ölüb, burada biz necə bir qəbristanımız olubdu. Bizim bura nə tədim, bir ana vətənimiz olubdu. Keçən il bizim başımızı elə oyunlar açdılar ki, 93-cü il bizə bir toy bayram oldu. Şikayətimiz onlandır ki, Yevlax rayonundandır. Yevlax rayonu nə qədər polisi varsa, su idarəsinin müdürü varsa, torpaq şöbəsi varsa, onların hamısı gəldi. Geçə yeşlərlə, kanal kapetlə gətirib. Evlərimizə ki, kanal kapeti qaldıranda hamımız rüyaya gedən kimi, özündən gedən kimi, özümüz gedən kimi. Nə qədər polislər deyəməyə qorulun ölsün. Mənim yoldaşım şəxsən, mənim yoldaşım bu dəqiqədə ürək ağrısı tapıb. Xəstəlik tapıb da həkimlərdədir. Nə qədər sənədlərini aparıram, deyirəm, telegram aparıram. Yevlağa gəlir, oradan gəlir ki, Yevlağa getdik. Səs verir. Baxın, bax, bu fermadan biz ayağımıza eləcə sapıq giymişik. Gedib Mingəçevirdə prezidentimizə səs vermişik. İndi də qocam mənim qarşısı gəlmişik, gətirdi, qoydu keyfinə orada. Çay işte, ekskvatorlarda yıxdı. İndi də mənim yoldaşım ürək xəstəsi. İndi yenə gəlib tökülmüşük bura. Heydər yandırdı buraları. Allah haqqı, Heydər baban rəhmətliyin şəkliydi. Onları azdıqca, bəlkə bunlara bağışlayıb, bizi bu günə qoymayasınız. Biz Allah haqqı gələndə qapımıza qıfır vurduq gəldi. Buranı bizə vurdurmaz liderimiz vermişdi. Yəni, 75 yaşım var. 93-dən burada oradan gəlib, bütün əmrakimin yandığı getdi. Heydər, torbaq şöbəsi. Allah verdi, qoca özü, qoca məzim. Biz də zəqqar. Mən hədiyən sədri. Gördünüz, evlərimiz yansın. Metajını dedirdi, koca özü spiskayla yandırdı ki, dedi İslam İnkişaf Bankındandı. O görsünlər ki, buraları təmizləyirəm, yəni yandırıram. Şəxsən koca özü olurdu. Yevlax rayonunun icra başçısı Qoca Səmədov Gəncə polisləri ilə Yevlağın polislərini tökərək evimizi, eşiğimizi yandırdılar, gözümüzün qabağında od vurdular, yandırdılar. Sizdən kömək istəyirik. İndi bizə dedilər ki, İslam İnkişaf Bankına verilir bu yerlər. İndi də 1000 hektar yeri olan insan gəlir bizə deyir ki, siz ağırlıqda pul verib buranı almışıq. Buradan çıxın gedin. Qoca Səmədov bizə deyir ki, gedin, rədd olun buradan çıxın gedin öz torpağınıza. Bizim torpağımız da işğaldadır. Biz gedək Yerevanla, Ermənistanla torpaq sığınaq istəyək. Hansı dövr tikib? Uşağımız məktəb görmür. Işıq görmür, su görmür. Şəhərə yanılan uşaq. Gətirib palatqada titrilədən alerjiyə verdilər. Bax, təcəlcə Coranboy xəstəxanasından çıxardıb gətirmişik. Bax, bu uşaqları. Bizim bax, bu nə devirdik? Hala, palatqada yaşayır. Qış düşüb qalmış oralarda, aralarda qalmış. Yerimiz durdumuz. Sizə imkan vermirlər də burada damlaq. Xayş eləyirik ki, buraya yoxlama göndərəsiz, gəlib vəziyyətimizi bilərlər. Yəni, siz burada istəyirsiniz ki, əvvəlki kimi damdaş alıb yaşayasınız. Yəni, onu imkan vermirlər. Buranı bizə Heydər babayı rəhmətlik vermişdi. Burada məskunlaşıb gözəl 5-10 ev, burada gözəl göçək yaşayırdıq. Bizi bax, pis günlərə qoyubdurlar. Kəlbəcərdən qaçdığımız bir robotda yox. Bildik ki, bizi ermənilər qovalayır. Düşmən əsarət altında qaldıq. Ancaq buradan bizi özümüzünkilər qovalamağı bizə çox pis təsir göstərdi. Hamımızın təndirxanamız, hər bir şeyimiz burada var idi. Bir sudan işığımızdan başqa. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.